Bir söz deyim, xəyalə biləsən, polis əmlərin zəng edib indi. Biz gəlirik ora. Polis əmi zəng edib və mən demişdim axı, yetkinlik yaşı məsələsi olanda polis hədsiz dərəcədə həssas davranır. Deyib ki, Lalə xanıma deyin ki, ondan soruşsun. O evə qayıtmaq istəyirmi, yoxsa dövlətə mi sığınır və ya sığınacağımı sığınır? Bəli, sağ olsun Azərbaycan polisi. Belə dəstək göstərir. İndi mən bir daha əminəm ki, polisimiz izləyir. Ona görə elə polis eşitsin və canlı yayımda soruşuram. Bu sözü də onsuz da indi açıqladım. Bir daha ona sual verirəm. Mən hətta inanıram ki, əminəm ki, onun polis olma arzusunu da eşidiblər. Bunun mümkünatı varsa polis əmirləri bunu da edəcəklər. Bəli. Çünki qızımız əslində 9-cu sinifi bitirib. Amma siz cəhalətə baxın, siz cahilliyə baxın, siz avvamlığa baxın ki, ata deyir ki, əgər uşağın dediyi doğrudursa, ata deyir ki, atestatı getib götürüb neyinəyəcəm ki, onsuz da sənə heç vaxt lazım olmayacaq. Çünki 7-dən 9-a qədər adı gedib axı məktəbdə. Yəni, atestatı var. Amma nə qədər ki, polis əmilər eşidir, nə qədər ki, baxırlar və bu təklif ediblər, bax, dedilər ki, desin bizə, getmək istəyirmi evə, yoxsa yox? İstəmirəm, çünki onların heç birisinə inanım, güvənim qalmayacaq. İstəmirəm, çünki onların heç birinə inan və güvənim qalmayıb, dedi.